Ay ben de bak ya. Bugünkü dersimizin izahatı ümumi qrammatik mənasına görə əşyanın əlamətini, rəngini, keyfiyyətini, həcmini bildirən əsas nitq səsinə sifət deyilir. Yenə deyirəm, əşyanın əlamətini, rəngini, həcmini, keyfiyyətini bildirən əsas nitq səsinə sifət deyilir. Sifətlər necə, nə cür, hansı suallarından birinə cavab verir? Necə, nə cür, hansı suallarından birinə cavab verir? Sifətlər mənimlə dilimizdə, belə deyək də, həm milli, həm də alınma mənşəli sözlərdən ibarət olan nitq səsidir. Sifətlər quruluşca sadə, düzəltmə və mürəkkəb olur. Digər əsas nitq səslərindən fərqləndirən başlıca cəhəti dərəcə əlaməti bildirməsidir. Digər əsas nitq səslərindən fərqləndirən xüsusiyyəti dərəcə əlaməti bildirir. İsmə aid olur, onu təyin edir. İsmə aid olur, onu təyin edir. İndi baxaq. Dərəcə nə yazmışdınız müəllim ora? Dərəcə əlaməti bildirir. Sifətlər əlamət və keyfiyyət bildirir. Keyfiyyət daxili quruluşu ilə bağlıdır. Əlamət rəngidir. Məsələn, həcmidir. Belə deyim də, əlaməti məsələn uzaqdan baxır. Mən deyirəm ki, bu hündür boydur, alçaq boydur, bəstə boydur. Və yaxud da qırmızıdır, yaşıldır, sarıdır, ağdır, bozdur. Kənardan gördüyümüz zahiri görünür. Və yaxud da, məsələn, bunlar olur əlamət. Amma bir də var ki, deyirəm ki, bir insana baxıram, onu müşahidə eləməmiş deyə bilmərəm ki, tənbəldir, çalışqandır, mehribandır, çobuddur, səmimidir və yaxud da məsələn deyə bilmərəm ki, iradəlidir, gücsüzdür, iradəsizdir. Bunu deyə bilmərəm. Bunu mütləq şəkildə müşahidə eləməliyəm. Və yaxud da hər hansı bir, belə deyək də, nəsə bir əşya verilir bizə, onun bərk və yaxud da yumşaq olduğunu yalnız toxunaraq bilərik də, kənarda müşahidə etməklə bilməli, yaxud toxunub bilməli ki, bu bərkdirmi, yoxsa yumşaq maddədirmi. Deməli nədir? Keyfiyyət bildirənlər daxili quruluş, əlamət bildirənlər zahiri, yəni xaricdən olan görünüşdür. Mənimlə sifətlər quruluşuna görə üç yerə bölünür. Sadə, düzəltmə, bir də mürəkkəb sifətlər var. Sadə sifətlər bir kökdən ibarət olan və ya kök və ya qrammatik şəkildən ibarət olan sifətlərdir. Yadımızda saxlayaq. Rəsmi sözü sadədir. Rəsimdən yaranmayıbdır. Xəlqi sözü bilirik ki, iyi şəkildən yaranıb xalq sözünə artırılıb. Lakin xəlq deyə sözümüz olmadığına görə sadə söz kimi götürürük. Kimyəvi, tərəddüdlü sözlər deyirəm mənimlə. Kimyəvi sözüdür. Dünyəvi sözüdür, əşyəvi sözüdür. Bunlar dilimizdə işlənən sadə sifətlərdir. Sadə sifətlər çoxdur. Məsələn, deyirəm geniş, geniş yox. Məsələn, deyirəm ki, dar və yaxud da məsələn, deyirəm ki, qırmızı, yaşıl, ağ, boz, təmiz. Bunlar nədir? Sadə sifətlərdir. Bir də var düzəltmə sifətlər. Düzəltmə sifətlər adlardan və feillərdən yaranmaqla iki yerə bölünür. Adlardan deyirəmsə,
Fiil olmayan digər əsas nüfusəsindən yaralanlar. Fiil olmayan digər əsas isimdən, sifətdən, saydan, zərfdən, fiildə. Zərfdən yarananlar, əvəzlikdən. Deməli, fiildən yox. Adlardan yaranan, deyirəmsə, fiil olmayan digər əsas nüfusəsindən. Məsələn, hansı şəkilçilərindən yarana bilər? Lı, li, lu, lü. Deyirəm ki, ağıldan ağıllı. İsimdən yaranmış sifət. Sonra, məsələn, deyirəm ki, lıqlik, lıqlük. Məsələn, lıqlik, lıqlük deyirəm, daşlıq ərazi. Necə? Daşlıq. Sonra, deyirəm ki, susiz, susuz. Ağıl, sız. Ağılda, ağılsız. Sonra, məsələn, deyirəm, hansı şəkilçisi? İ, V şəkilçisi. Kütlədən, kütləvi. Və s. Müəllimlər, şəkilçilər vasitəsilə, yəni feil olmayan digər əsas nüfusələrə artırılan leksik şəkilçilər sifət yaradır. Bir də var ki, feillərə artırılmağı ilə bağlı. Məsələn, bunlara deyirəm ki, qın, kin, qın, gün, ağan, əyən, qan, kən, qan, gən, ıcı, ıcı, ucu, ucu, ıq, iq, uq, uq. Məsələn, deyirəm ki, qınla bağlı. Satmaqdan satqın. Ağan, əyən. Qaçmaqdan qaçağan. Gülməkdən güləyən. Bax, an, ən demirəm müəllimlər. An, ən feili sifət şəkilçisidir, qramatikdir. Ağan, əyən, feildən sifət düzəldən eksik şəkilçidir. Qan, kən. Çalışmaqdan çalışqan. Unutmaqdan unutqan. Qıcı, ici. Məsələn, deyirəm ki, qırıcı söz. Adam ürəyini qıran mənasında. İtici hərəkət. Necə hərəkət? Məsələn, itməkdən itici. Üq, iq, üq, üq. Məsələn, sökük yerlər. Və s. Bunlar nədir? Feildən, sifət düzəldən, leksik şəkilçilərdir. Sonra, mürəkkəb feillər var. Mənimlə, sifət sualı. Feildə nə? Sifət düzəldənlər. Mənimlə, sifət düzəldən şəkilçilər, əslində sifətin sualları hansılardır? Necə? Nə cür? Hansı? Bir də hansı sualı? Elə deyilmi? Lakin, kılsdı dörd, bir də zakı dəki. Bu iki şəkilçi ilə düzələn sifətlər necə, nə cür suallarına cavab vermir müəllimlər. Yalnız və yalnız hansı sualına cavab verir, hansı? Məsələn, evdəki qonaqlar. Hansı qonaqlar? Nə cür qonaqlar yox? Necə qonaqlar yox? Hansı qonaqlar? Axşamkı hadisə. Hansı hadisə? Axşamkı. Nə cür hadisə demirəm? Necə hadisə demirəm? Deyirəm, hansı hadisə? Axşamkı. Bu da belə. Sonra, keçirik mürəkkəb sifətlərə. Mürəkkəb isimləri keçərkən, mən demişdim ki, ayrı yazılan nə mürəkkəb isim? Mürəkkəb isim və ya mürəkkəb sifət yoxdur müəllimlər. Bunu yaddan çıxarmayaq. Ayrı yazılan mürəkkəb isim, mürəkkəb sifət yoxdur. Deməli, qənaətə gəlirik ki, mürəkkəb sifətlər ya bitişik, ya da devsinə yazılır. Ya bitişik, ya da devsinə.
daha mürekkep sıfatlar bitişik tepsi. Bitişik yazılanlar müxtəlif mənalı sözlərin birləşməsindən ola bilər. Müxtəlif mənalı. Sonra səsi bağlayıq müəllimlər, dərs yazırıq. Ola bilər ki, müəllimlər, bax, bə, bitişdiricisinə yarananlar. Rəng, bə, rəng. Tür, bə, tür. Növ, bə, növ. Rəng, ya, rəng. Çeşid, bə, çeşid. Müəllimlər, bunu qeyd kimi götürəcək. İzahata baxıb götürəcək. Deməli, babə ilə düzələn. Müəllimə, rəng bə rəngin altındakı nədir? Cür bə cür. Növ bə növ, rənga rəng, çeşid bə çeşid. Bunlar olur sifət. Hamısı sifətdir. Lakin, yerdə qalan babə ilə düzələnlər olacaq nə? Zərf. Ad bə ad, bir bə bir, yan bayan. Üst bə üst, il bə il və s. Deməli, babə ilə düzələn rəng bə rəng, cür bə cür, növ bə növ, çeşid bə çeşid. Aynı anda düzələn rəng rəng. Olur, mürəkkəb babə ilə aynı anda düzələn sifətlər. Yerdə qalan babə ilə düzələnlər olacaq nə? Zərf. Bu da belə. Sonra... Depslə yazılanlar müəllimlər. Depslə yazılanlar eyni sözün təkrarı ilə. Təkrar. Məsələn, topa topa buludlar. İstədirik dilimizdə. Şirin şirin yuxular. Nə oldu? Depslə yazılan eyni sözün təkrarının yaranan sifətlər. Yadımızda saxlayırıq qeyd kimi. Eyni sözün təkrarı ilə yaranan sifətdən sonra gələn isimlər cəmdə olur. Təkdə yox. Baxın, işlətdim. Topa topa buludlar. Şirin şirin yuxular. Buludlar cəmdə, yuxular cəmdə. İkinci. Əks mənalı. Gəlimli, gedimli dünya deyirik. Nədir? Əks mənalı sözlərin birləşməsi ilə. Gəlmək və getmək. Əks mənalı. Yaxın mənalı sözlərin. Mənalı. Məsələn deyirəm, səsli, səmirli. Necə? Səs, səmir yaxın mənalı sözdür. Yurdlu, yuvalı bir həyat deyirik, arzulayıram. Deməli, nədir? Yaxın mənalı sözlərin birləşməsi ilə. Sonra, qeyri sözü ilə yarananlar, əks sözü ilə yaranlar. Məllimə, görünmürük. Başını nəyə yılsın, yalnız dedim, yıldır ona, bu arada paylaşmanı hiç sevdim. Səti bağlayayım, mənim bir dəqiqə. Yolla, deyirəm, orada. Digər müəllimlər, görünür video? Bəli, məlumə, məlumə, görürüm. Onda məlumə, sizə məlumə, sizə məlumə, sizə məlumə, sizə bir də ək. Səsi bağlayalım. Səsi bağlayalım. Qeyri ilə ək sözü hər hansı bir sözün yanında gələrsə, deps ilə olur. Məsələn, qeyri-adi, qeyri-mütənasib, əks-inqilabi, əks-hərəkət. Baxın, bunlar nədir? Deps ilə yazılanlardır. Bu da mürəkkəb sifətlərin yaranmaya ilə. İndi keçirik müəllimlər. Sifətin dərəcə əlaməti bildirilir. Müəllimlər, sifətin digər əsas nüqtəsindən başlanıca fərqli xüsusiyyəti odur ki, dərəcə əlaməti bildirilir. Sifətin üç dərəcəsi var.
Baxın, riyaziyyatda var ya, şagirdlərə keçsə ədəd oxudur. Məsələn, burada sağa doğru getdikcə nə olur? Artır. 1, 2, 3, 4, 5. Burada nə olur? Sola doğru getdikcə azalır. Mənfi 1, mənfi 2, mənfi 3, mənfi 4. Öncü riyaziyyatda deyilmə isə. Burada nədir? Ədəd oxudur. Fərz edək ki, sifət mövzusu özü də bir ədəd oxudur. Bütün sifətlər hamısı adi dərəcədə olur. 100% hamısı. Sağa doğru getdikdən artır. Artdığına görə olur nə bura? Çoxaltma dərəcəsi. Bir də var müəllimlər. Bir də var ki, sola doğru getdikdən olur nə? Azalır. Azaltma dərəcəsi. Azaltma dərəcəsi. İndi müəllimlər, bu qənaətə gəlirik ki, dilimizdə işlənən bütün sifətlər adi dərəcədə olur. Lakin hamısı azaltma və yaxud da hamısı çoxaltma dərəcəsində olmur. Bəzilər var, adi dərəcədə hamısı işlənir. Bəzilər var ki, məsələn deyirik ki, azaltma və yaxud da çoxaltma dərəcəsində olmur. Bu əsasən hansılardır? L qısdı 4, İ, V, bir də Q qısdı 4. Dakı, dəki. Bu şəkillərlə düzələnlər əsasən. Düzətmə isimlər, bütün sifətlər nə olur müəllimə? Dilimizdə işlənən bütün sifətlər adi dərəcədə olur. L qısdı 4, İ, V, Q, bir də dakı. Bu şəkillərlə düzələnlər azaltma. Bir də çoxaltma dərəcəsində çox vaxtı olmur. Çox vaxt. Deməli, L qısdı 4, İ, V, Q, bir də daki. Çəkilsi ilə düzələn sifətlər çoxaltma və azaltma dərəcəsində bir çox hallarda işlənmir. İndi baxaq, sifətin azaltma və yaxud da çoxaltma dərəcəsi. Azaltma və ya çoxaltma dərəcəsi. Azaltma dərəcəsi. Sifətin azaltma dərəcəsi deyilsə, sifətin dərəcəsi normadan bir qədər az olduğunu bildirir. İki üsuldan yaranır. Morfoloji üsul. Bir də sintaktik üsul. Morfoloji üsul deyiriksə, şəkillər vasitəsilə yaranmasıdır müəllimlər. Şəkillər vasitəsilə. Şəkillər. Bir də var, sintaktik üsul. Bu isə sözlər vasitəsiləndir. Şəkillər vasitəsilə hansılardır? Imtıl, ımtıraq, mıtıraq olur, sov, Hımsov, şım, rak. Məlimlə, dərəcə əlamətinin şəkilçiləri qrammatik şəkilçilərdir. Şəkilçidir. Bunu yaddan çıxartmıyor. Məsələ, nümunə yazıram. Ağımtı. Tam ağ deyil də, yəni. Ağımtı. Ağımtıraq, uzun sov. Ağım sov, göyüm sov, sarışın, yaxşıraq. Mənimlə, dilimizdə deyirik bu söz az işlənir, amma var. Yaxşıdan yaxşıraq. Bir də var mənimlə, yalnız ünsürü ilə. Yalnız ünsürü. Yalnız ünsürü. Məsələn, qara yalnız. Yəni, tam qara deyil, qara buğday demək istəyir də, qara yalnız o mənada. Bir də var müəllimlər, sintaktik üsuldan yaranması. Sintaktik üsulda nədir? Sözlər vasitəsi iləndir. Məsələn, ala, açıq, kəm, tə,
Səhər. Bir de bəzən adı götürürlər. Məsələn, deyirik ki, alayla açıq sözü, müəllimlər, alayla açıq sözü, deməli, necə yazılır? Dəfslə. Kəmlə təhər sözə bitişik yazılacaq müəllimlər. Az isə ayrı yazılır. İndi nümunələrə baxaq. Və yadınızda saxlayın. Aladır, açıqdır, kəmdir, təhərdir, azdır. Bunlar o vaxt dərəcə, azaltma dərəcəsi yaradır ki. Bunlarda nə baş verir? Bunlarda... Ekran görünmədən. Güzel. Bunlarda nə baş verir? Bunlar sifətdən əvvəl işlənsin. Məsələn, baxın, ala, yarımçıq. Yarımçıq nədir? Necə? Yarımçıq. Sifət birləşib nə dərəcəsinə mələ gətirdi? Azaltma dərəcəsini. Və yaxud da, məsələn, deyirəm ki, açıq, yaşıl. Yaşıl sifətdir, müəllimlər. Açıq sözdə əvvəlində artıqlıb defsinə yazmışam. Olur nə? Azaltma dərəcəsi. Gördünüz, hər ikisi də azaltma dərəcəsi. Kəm şirin. Kəm şirin. Şirin sözü sifətdir. Kəm də artırmışam. Olur, azaltma dərəcəsi. Məsələn, deyirəm, yaxşı təhər. Yaxşı sifətdir, təhəri artırdım, oldu azaltma dərəcəsi. Az gözəl. Çox da gözəl olmayanda bir az gözəl olan mənasında. Baxın, nədir? Gözəl sözü sifətdir. Az yanında işlətmişəm, olub azaltma dərəcəsi. Müəllimlər, indi qeydlər yazacağım. Qeydlərin də ekran görüntüsünü götürüb paylaşacağım qrupunuzda. Narahat olmayın, bunu yazmağa ehtiyac yoxdur. Baxın, ala, göz. Ala göz sözü deməli mürəkkəb sifətdir ala göz. Amma adi dərəcədədir. Niyə? Bayaq deyə bilərsiniz ki, mənim, bəs siz dediniz ala ilə yaranıbsa, bu azaltmadır. Mən dedim sifətdən əvvəl işlənməlidir. Və fiilus da necə olmalıdır? Defslə yazılmalıdır. Amma burada göz sözü nədir? İsim. Gördünüz, ona görə ala göz adi dərəcədədir. Kəm, ağıl. Kəm, hövsələ. Kəm, fürsət. Fürsət, hövsələ, ağıl. İsim olduqlarına görə adi dərəcədə olan sifətlərdir. Kəm ağıl, kəm hövsələ, kəm fürsət. Bunlar adi dərəcədə olan sifətlərdir. Bu da qeydlər idi. Sonra keçdik nəyə? Çoxaltma dərəcəsi. Sifətin çoxaltma dərəcəsi. Çoxaltma dərəcəsi. Mənimlə çoxaltma dərəcəsi normadan bir qədər artıq olduğunu bildirir. Normadan çox olduğunu bildirir. Bu da iki yolla yaranır. Morfoloji üsulla və sintaktik üsulla. Morfoloji üsul deyirəmsə, şəkilçilər və yaxud da ünsürlə yaranlardır. M, P, R, S, ünsürü ilə yarananlar. Nədir bu moparası ünsürü ilə yarananlar? Məsələn, təmiz sözünü yazıram. Onun ilk iki hərfini yazıram əvvəlinə. Tə. Təm təmiz, təp təmiz, tər təmiz, təs təmiz. Hansı olar uyğun? Tər təmiz. Deməli, hansı ünsürü ilə yaranıb? R ünsürü ilə. Çoxaltma dərəcəsindədir. Və yadınızda saxlayın. Mıpırası ünsürü ilə yarananlarda vurğu həmişə birinci ecadadır. Birinci ecada. Baxın, qoydum vurğusunu. Tərtəmiz, qoskoca, dost doğma, yam yaşıl, məsələn, deyəcəyik. Sonra bir də var ki,
sadə şəkilləşmiş ədatı. Məsələn, sifət artırılmalıdır. Körpəzə. Uşağın körpəzə əlləri. Xırdaca toxunur. Necə toxunur xırdaca? Və cacə ilə düzələndə vurğu özünün üzərindədir. Cacənin üzərində vurğu ön üzərindədir. Xırdaca, körpəcə. Baxın, bu formada olur. Sonra bir də var ki, sintaktik üsulla yaranmasına dair. Sintaktik üsulla sifətin çoxaltma dərəcəsinin yaranması sözlər vasitəsilə yenə. Düm, ab, atbaq. Daha sonra zil, tünd. Bir də var. Ə, lab, daha, çox, olduqca. Ədatları çoxaltma dərəcəsi yaradır. Ədatları sifətdən əvvəl gələrsə. Gələrsə. Düm, ab, abbaq. Bunlar sifətə artırılıb, bitik yazılırlar. Bitik. Bu üçü bitikdir. Zil ayrı yazılır müəllimlə. Düm. Səsi bağlayaq. Müəllimə, bu tündün altında yazdığınız nədir? Zəhmət olun. Ən, lab, daha, çox, olduqca ədatları. Sifətdən əvvəl gələrsə. Deməli, düm oldu, ab, bir də abbaq. Bunlar sözə bitik yazılır. Zil ayrı yazılır. Tünd devsinə yazılır. Ən, lab, daha, çox, olduqca ədatları sifətdən əvvəl gələrsə, bu da ayrı yazılıb, amma çoxaltma dərəcəsi əmələ gətirir. Məsələn, nümunələrə baxaq. Düm, ağ, apaq, ağ apaq, zil, qara. Məsələn, deyirəm ki, tün, qırmızı. Ən gözəl. Ən savadlı. Məsələn, deyirəm, ən savadlı müəllimlər bizim müəllimlərdir. Ən gözəl, ən savadlı. Lap gözəl, daha gözəl, çox gözəl, olduqca ağıllı və s. İndi baxaq müəllimlər, qeydlərə baxaq. Qumbuz, qumbuz, adi dərəcədə olan sifətdir. Niyə? Çünki buz isimdir. Mopuru sünsürünən yaranmıyıb burada. Buz isimdir. Qumbuz. Sonra, tünd, çay. Tünd adi dərəcədədir. Niyə? Əgər dərəcə əlaməti bildirsəydi, çoxaltma yaratmaqdan ötürü defsinə yazılmalı idi və sifətdən əvvəl yazılmalı idi. Amma burada nədir? Ayrı yazılır. Və çay isimdən əvvəl işlər. Büsbütün. Büsbütün ümumiyyətlə sifət deyil. Nitq səsinə görə zərd. Bunları yaddan çıxartmırıq müəllimlər. Mövzumuz budur müəllimlər. Burada başa düşülür.